Məlumata görə ZAP, Kara, Hakurk rayonlarına indirilən hava zərbələri nəticəsində 19 terrorçu zərərsizləşdirilib. Qeyd edək ki, 1984-cü ildə meydana çıxan PKK terror qruplaşması Türkiyədə sabitliyi pozmaq və ölkəni parçalamaq üçün bir sıra terror aktları həyata keçirir. Dövlət strukturlarına və vətəndaşlara silahlı hücumlar təşkil edir. Amerika və Avropa İttifaqı PKK-nı terrorçu təşkilatlar siyahısına salıb.